Salam dostlar, bu videoda sizə Unibankın yenilənmiş Ubank mobil tətbiqində qeydiyyat prosesini addım-addım izah edəcəm. Əvvəllər bu barədə video paylaşmışdım, lakin tətbiqdə bəzi dəyişikliklər və yenilənmələr olduğuna görə bu mövzuya yenidən qayıtmağı lazım bildim. İlk olaraq Play Store və ya App Store-dan Ubank tətbiqini yüklüyürük. Tətbiqi açdıqdan sonra nömrənizi sıfırsız daxil edirsiniz. Məsələn 55, 50, 70, 77 kimi yazaraq nömrəni daxil edib növbəti sözünü sıxırsınız. Daha sonra Ubanka təhlükəsiz giriş üçün sizə məxsus 8 rəqəmli şifrənizi daxil edirsiniz. Əgər unutmuşsunuzsa şifrəni unutmuşam sözün üzərinə klik edirsiniz. Bu zaman növbəti mərhələdə yuxarıdan da qeyd olunduğu kimi sistemə daxil etdiyiniz nömrənizə bağlı hesabın şifrəsini bərpa etmək üçün aşağıdakı məlumatları doldurmaq lazımdır. Unibanka məxsus kartınız varsa, həmən kartın 8 rəqəmini daxil etməlisiniz və aşağıdakı xanaya isə şəxsiyyət vəsiqənizin fin kodunu daxil edirsiniz. Daha sonra növbəti düyməsini sıxırsınız. Mən kartın son 8 rəqəmini və fin kodumu daxil etdim. İndi növbəti düyməsini sıxıram. Daha sonra ilk dəfə daxil etdiyiniz mobil nömrəyə 6 rəqəmli təsdiqləmə kodu gəlir. Həmən kodu daxil edib davam edirik. Kodu yığdım, növbəti düyməsini sıxıram. Əgər hər hansı bir şəbəkə xətası baş verərsə, kod gəlməzsə, yenidən göndər düyməsini sıxmaqla kodu yenidən tələb edə bilərsiniz. Növbəti düyməsini sıxıram və proqrama təhlükəsiz giriş üçün həm də nə vaxtsa qeydiyyatımızı bərpa etmək üçün həmən o 8 rəqəmli şifrəmizi təyin edirik. Gördüyünüz kimi şifrə minimum 8 simvoldan ibarət olmalıdır. Minimum bir dənə rəqəm, minimum bir böyük hərf və minimum bir kiçik hərfdən ibarət olmalıdır. Əgər təyin etdiyiniz şifrə aşağıdakı şərtlərə cavab verirsə, gördüyünüz kimi yaşıl rəngdə təsdiqlənmiş formada olacaq. Əks təqdirdə bu formada olacaq. Yəni ki, daxil etdiyiniz şifrə 8 simvoldan ibarət deyil. Aşağıdakı şərtlərə cavab verməlidir. Aşağıdakı xanaya da şifrəni təkrar yığdıqdan sonra növbəti düyməsini sıxırıq. Gördüyünüz kimi aşağıda yığdığım şifrə yuxarıdakı şifrə ilə üst-üstə düşmədiyinə görə aşağıda şifrələr üst-üstə düşmür xətası yazıldı. Yazdığınız şifrəni görmək üçün isə qarşısındakı göz işarəsində baxa bilərsiniz. Mütləq eyni olmalıdır ki, növbəti mərhələyə keçək. Davam edirik və sonda proqrama daxil olmaq üçün 4 rəqəmli giriş kodunu daxil edirsiniz. Pin kodu təkrar daxil edirik. Və istəsəniz telefon dəstəkləyirsə biometrik avtorizasiyanı da aktivləşdirirsiniz. Bəli, qeydiyyatımız tamamlanmışdır. Artıq siz də Ubank istifadəçisi oldunuz. Tətbiq vasitəsilə balansınıza baxmaq, ödənişlər etmək, hesablarınızı idarə etmək və daha bir çox funksiyadan yararlana bilərsiniz. Əgər sualınız olarsa şərhlərdə qeyd edin, cavablandırmağa çalışacağam. Videonu bəyəndinizsə kanalıma abunə olub videonu bəyənməyi unutmayın. Sağ olun, salamat qalın.